Qardaşlar, könüllülər və şəhid atası Əhməd Əl-Əmi gecə ilə elə bir gəldik ki, Dilsiz Qarayevin evinə biz gücümüz çatan evdən getdik ki, gətirək Türkiyəyə yola salaq və artıq mən gəldim ki, Əhməd Əl-Əmi Cavar anada artıq yastıq, yorğan, paltar, qutqalar bir klokda yığıb hazırlayıbdı. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Dilsiz balamıza da rəhmət eləsin. Dilsiz balamız özü qəhrəman bir bal olubdur. Bəli. Onun anası da qəhrəman anasıdır. O üçün də bizi yaradan Allah ona ömür versin, can sağlığı versin ki, bəli, həməşə bütün bax belə xeyirxalq işlərdə iştirak eləyə bilsin. Amin inşallah. Allah onun canı sağ eləsin, balasını rəhmət eləsin. Amin inşallah. Gəlin görək, gətir, gətir. Yığın oradan bir yerə topaylar. Getir, biriniz burada durun. Oradan verirsə, hə, bir gətir. Ay, sağ ol. Yəni, qoy uşaqlar gətsin. Qoy uşaqlar gətsin. Sən oradan ver, xan oğla. Kərbəlayı, gəl görək Kərbəlayı, gəl. Türkiyədə zəlzələ nəticəsində əziyyət çəkən qardaşlarımıza bu gün həqiqətən hava suyu yoxdur. Bizim də köməyimiz, Allah onları var olsun. Biz də amin. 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 Erşən qardaşımız, gəl, Allah gəl. Allah köməyiniz olsun. Hə, nə şey edirsə. Allah köməyiniz olsun. Sağ ol. Artıq 5 nəfər. Hə. 4 biz, bir də Cavarana 5 nəfər artıq. Bir də Röşən qardaşımıza yırtdıq. İndi sabahları günorta sonra bütün qrupda olan insanlar hər birisi artıq Dilsiz Qarayevin evinə gələcəkdir. Allah köməyiniz olsun. Qəhrəman şəhidimiz Dilsiz Qarayev, Ömər Rəhimli. Əziz qardaşlarımız, biz hal-hazırda gecə saat 22:48 biz gecə ilə gəldik Dilsiz Qarayevin evinə, şəhid XTK dizili Dilsiz Qarayevin evinə. Dilsiz Qarayevin anası Cavahir ana, şəhid Hüseynov Əhmədin atası Əhməd Əl-Əmi, könüllülər Kərbəlayı Elgiz, Dilsuzun dayısı, çəkiliş aparan Elşən qardaşımız mən və biz gecə ilə başladıq ki, Türkiyəyə yardım kampaniyasına başlayaq. Biz nəinki burada Türkiyəyə yardım etməyə, orada gedib canlı işləməyə də hazırıq və şəhid atası, şəhid anası deyir bunu. Biz Türkiyədən gələn qardaşlarımızı, çocuqları, uşaqları, körpələri, bacıları, araları da qarşılayıb evimizdə müsafir yox, ev sahibi kimi özləri hiss etsinlər. Biz onları evimizdə saxlamağa hazırıq. Biz həmişə sizinləyik. Biz həmişə sizinləyik. Buyur, Əhmədələ, buyur. Onlar bizim kişiləri, qardaşımızdır, atamızdır, qadınları, bacımız, anamızdır. Həməşə dörəyimizdə yerləri var. Buyur, Cavar ana. Türklər bizim qardaşımızdır. Biz həməşə onlara oddan xeyir görmüşük. Həməşə gözümüzdə yerləri var. Nə vaxt gəlsələr biz onları qarşılayarıq. Və onu da qeyd edirəm ki, Cavar ananın oğlu Şəhid Dilsiz Qarayev Türkiyədə təhsil almışdı, hərbi təhsilini. Bəli. Qəhrəman oğul yetişib orada. Mən də həqiqətən qoşuluram anaya, ataya ki, həqiqətən biz oradan gələn zərər çəkmiş soydaşlarımız, vətəndaşlarımız, qardaşlarımız gəlsinlər. Bura onların öz evidir. Biz onlara xidmət etməyə hazırıq. Candan başla. Biz də hazırıq. Hansı gün gəlsə bir ailəri biz saxlamağa hazırıq. Hər bir cəhətlərinə hazırıq. Biz həmişə sizinlə. Şahid, günləri Türk qardaşlarımızın başına faciə gəlib. Allah səbirlərim versin. Amin. Bizim də əlimizdən bu kömək gəlir ki, ya əgər günləri çağırış olub, hansı bir variyyətdə Türk qardaşlarımıza bizi kömək kimi aparsalar, mən bir şəhid atası kimi canla başına oraya getməyə hazırım. Allah səni razı olsun.